Quran dərin bir dəryadır. Onun dərinliklərinə baş vurmaq hər kəsin işi deyil. Dünya evi müvəqqəti evdir. Biz bu dünyada 3 dənə suala cavab verməliyik. Hardanıq, hardayıq və hara gedəcəyik? Ən doğru yola yönəldən bələdçidir Qur'an-ı Kərim. Ağa buyurur, o haqq ilə batili ayıran bir kitabdır. Onun bəyana və təfsirə ehtiyacı var. Mən Qur'anı sizə nazil etdim, tilavət edəsən, oxuyasan yalnız onlar üçün. Mən Qur'anı nazil etdim ki, litubəyyinə linnas, sən bəyan eləyəsən. Səhabələrdən biri soruşur ki, ya Rəsulallah, sülh və sakitlik dünyası nə deməkdir? Ağa Rəsulullah buyurur ki, imtahan və ayrılıq diyarı. Dünyanı tanımaq bizi çox şeyi gerçəkləşdirə bilər və bizə yolu göstərə bilər. Fitnələr zamanı gərək Qur'ana sarılasınız. Bu hədis, bu verilişin və bunun kimi verilişlərin Qur'an üçün, Qur'ana xidmət üçün təşkil olunan bunun kimi verilişlərin əhəmiyyətini çatdırır bizə. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alamin. Vel aqibətu li əhli təqva vəl yəqin. Salam dəyərli dostlar, hörmətli möminlər. Xoş gördük sizləri. Dəyərli dostlar, mövzumuz Qur'anın təfsiri hədislər əsasında, əlbəttə mötəbər hədislər əsasında. Bildiyiniz kimi Qur'anın təfsirə və bəyana ehtiyacı var. Qur'anı tərcümə ilə Qur'anın dərinliklərinə varmaq mümkün deyil. Qur'anın zahiri var, Qur'anın batini var. Qur'an dərin bir dəryadır. Onun dərinliklərinə baş vurmaq hər kəsin işi deyil. Məqsədimiz Qur'anı Peyğəmbərin sallallahu əleyhi və alihi və səlləm bəyanı ilə, Əhl-i Beytin bəyanı ilə təfsir etməkdir. Bildiyiniz kimi Qur'anın təfsiri müxtəlif metodlarla baş verir, baş tutur və o metodlardan biri də Qur'anı Peyğəmbər sallallahu əleyhi və alihi və səlləm və onun əhl-i beytindən nəql olunan mötəbər hədislər əsasında təfsir və təbyin etməkdir. Verilişə başlamazdan öncə, mövzuya başlamazdan öncə Qur'an barəsində çox ciddi bir hədisi və mötəbər bir hədisi diqqətinizə çatdırım. Buyurur ki, İmam Sadiq əleyhissalam nəql eləyir ki, Həzrəti Rəsul-i Əkrəm sallallahu əleyhi və alihi və səlləm buyurur: Ey insanlar, siz müvəqqəti keçid dünyasındasınız. Sülh və sakitlik dünyasındasınız. Dar hudnə kəlməsindən istifadə eləyir Ağa Rasulullah bu hədisdə. Deyir ki, bu dünya ki siz yaşayırsınız, sülh və sakitlik dünyasıdır. Hələ heç nə görməmisiniz. Əlbəttə, burada sülhdən və sakitlikdən məqsəd qiyamətin o vəhşəti müqabilində, qiyamətin hadisəsi müqabilində olan sülh və sakitlikdir. Fikrinizə gəlməsin ki, o müharibə ilə, terrorla dolu bu dünyanın nəyi sülh və sakitlikdir? Burada məqsəd qiyamət gününün müqabilində olan sülh və sakitlikdir. Ey insanlar, siz müvəqqəti keçid dünyasındasınız. Sülh və sakitlik dünyasındasınız. Burada olsanız da səfər astanasındasınız, Ağa Rəsulullah buyurur. Yəni sürətlə hərəkətdəsiniz. Hər gün, hər saniyə, hər saat sürətlə getməkdədir. Ömür və möhlət sürətlə tamam olmaqdadır. Siz gecəni və gündüzü görürsüz, günəşi və ayı görürsüz. Onlar hər şeyi köhnəldir, uzağı yaxınlaşdırır və hər şeyi gerçəkləşdirir. Buna görə səfər üçün hazırlaşmalısınız. Səhabələrdən biri soruşur ki, ya Rəsulallah, sülh və sakitlik dünyası nə deməkdir? Ağa Rəsulullah buyurur ki, imtahan və ayrılıq diyarı. Bu dünya imtahan və ayrılıq diyarıdır. Ağa Rəsulullah bu hədisdə dünyanı tanıtdırmaq istəyir. Dünyanı tanıtdırmaq istəyir ki, və dünyanı tanımaq da bizim bu dünyada ən əsas və vacib bir vəzifələrimizdən biridir. Dünyanı tanımaq bizi çox şeyi gerçəkləşdirə bilər və bizə yolu göstərə bilər. Dünya evi müvəqqəti evdir. Biz bu dünyada 3 dənə suala cavab verməliyik. Hardanıq, hardayıq və hara gedəcəyik? Ağa Rəsulullah deyir ki, bu dünyada belə bir vəziyyətdəsiz, nə etməlisiniz? Fitnələr zamanı gərək Qur'ana sarılasınız. Bu hədis, bu verilişin və bunun kimi verilişlərin Qur'an üçün, Qur'ana xidmət üçün təşkil olunan bunun kimi verilişlərin əhəmiyyətini çatdırır bizə. Qur'an o qədər əhəmiyyətlidir ki, Ağa Rəsulullah buyurur ki, fitnələr zamanı Qur'ana sarılın. Dünyəvi fitnələr və fəsadlar zamanı Qur'ana sarılın. Qur'anı sərlövhə qərar verin, Qur'andan istifadə edin. Niyə görə? Çünki o şəfaət edəndir və şəfaəti qəbul olunandır. Qur'an şəfaət edəcək. Qur'an bir kitabdır əzizlər. Qur'anın şəfaəti bu anlamdadır ki, əgər biz Qur'ana sarılarıqsa və Qur'anı sərlövhə qərar verəriksə, Qur'an əhli olarıq və Qur'an qanunları çərçivəsində ruhumuzu, şəxsiyyətimizi formalaşdırsaq, qiyamətin günü Qur'an əhli olaraq məhşur olarıq və bu özü şəfaət deməkdir. Və onun şəfaəti qəbul olunan da Ağa Rəsulullah buyurur, doğru danışan və təsdiqlənəndir. Ona tərəf gedəni cənnətə aparar, Ağa Rəsulullah buyurur, ona arxa çevirəni cəhənnəmə sürükləyər. Ən doğru yola yönəldən bələdçidir Qur'an-ı Kərim. Ağa buyurur, o haqq ilə batili ayıran bir kitabdır. Onun bəyana və təfsirə ehtiyacı var. Qur'an-ı Kərimin bəyana ehtiyacı var. Təfsirə ehtiyacı var. Onda hidayət çıraqları və hikmət nişanələri var. Bu hədis Qur'anın və Qur'an üçün təşkil olunan bütün zəhmətlərin, bütün tədbirlərin nə qədər əhəmiyyətli olmağın bizə çatdırır. Fitnələr zamanı Qur'ana sarılaq. Qur'an üçün təşkil olunan bütün verilişlərdən istifadə edək. Bütün məclislər və tədbirlərdən istifadə edək. Başqa bir hədisdə, hansı ki o hədis Yevmuddar hədisi adlanır, Qur'an barəsində və onun əhəmiyyəti barəsində Ağa Rəsulullah buyurur. Hədisin mahiyyəti bundan ibarətdir ki, Peyğəmbər sallallahu əleyhi və alihi və səlləm ayə nazil oldu ki, öz qohum-əqrabanı ilk öncə qorxud və İslami şəriəti onlara təqdim elə və öz peyğəmbərliyi elan elə. O zaman Ağa Rəsulullah qohum-əqrabasını topladı və elan etdi. O elan zamanı buyurur Ağa Rəsulullah, deyir ki, mən sizin üçün elə bir gözəl bir şey gətirmişəm ki, məndən öncə heç peyğəmbər öz qövmü üçün bunu gətirməmişdir. Bu Qur'anın əhəmiyyətidir əzizlər. Qur'ana sarılmaq lazımdır. Qur'andan istifadə eləmək lazımdır və Qur'an bizim hidayət edən bələdçimizdir. Birinci müfəssir elə Ağa Rəsulullah özü olmuşdur. Qur'anı təfsir edən peyğəmbər özü olmuşdur. Niyə görə? Çünki Qur'an-ı Kərimdə peyğəmbərin ən əsas vəzifələrindən biri də məhz elə bu elan olunmuşdur. Cümə surəsində Xudavənd Mütəal buyurur ki, Huvəl-ləzî bə'əsə fil ummiyyinə rasulən minhum yatlu aleyhim ayatih və yuzakkihim və yuallimuhumul kitabə vəl hikmə. Deyir ki, mən sizə öz aranızdan bir şəxs, bir rəsul, bir peyğəmbər göndərdim ki, yətlu əleyhim ayati, ayələri sizə tilavət etsin. Baxın, məqsəd tək tilavət deyil, həm də bəyandır, həm də təfsirdir. Buyurur ki, yüzəkkihim və yuallimuhumul kitabə vəl hikmə. Kitabın kənarında hikmət kəlməsi də bizə bu işarəni verir ki, peyğəmbərin ən mühüm vəzifələrindən biri Qur'anı təbyin və təfsir etməkdir. Və başqa bir ayədə buyurur ki, və ənzəlna ileykə zikrə litubəyyinə linnas. Mən Qur'anı sənə nazil etdim rəsulum, Litubəyyinə linnas. Demir ki, mən Qur'anı sizə nazil etdim, tilavət edəsən, oxuyasan yalnız onlar üçün. Mən Qur'anı nazil etdim ki, litubəyyinə linnas. Sən bəyan eləyəsən. O ayələri təfsir eləyəsən. Mötəbər hədislərdə İmam Sadiq əleyhissalamdan nəql olunur ki, Əbu Bəsir soruşur İmam Sadiq əleyhissalamdan, buyurur ki, Yəbnə Rəsulallah, ay peyğəmbərin övladı, camaat belə bir sözlər danışır. Deyirlər ki, əgər Əli həqdirsə, bəs Əhl-i Beytin və Əli əleyhissalamın adı Quranda niyə gəlməyib? İmam Sadiq əleyhissalam deyir ki, onlara denən Quranda qərar deyil ki, hər şey gəlsin. Əgər qərar olsaydı Quranda hər şey gəlsin, onda Quran yığıb yığışdırmaq olmazdı. Ona görə də buyurur ki, Quranda namaz əmri olunub, amma onun təfsirin Ağa Rasulullah bəyan eləyib. Zəkata əmr olunub, amma onun təfsirin Ağa Rasulullah bəyan eləyib. Həcc əmr olunub, amma cüz'iyyatın Ağa Rasulullah bəyan eləyib. Və həmçinin imamət məsələsi və vilayət məsələsi qeyd olunub. Xudavənd Müteal Qur'an-ı Kərimdə buyurur ki, Ətiullah və ətiur Rasul və ulil əmri minkum. Siz itaət eləyin Allaha və onun Rəsuluna və ulul əmr, əmr sahiblərinə. Və Həzrəti Rəsul-i Əkrəm onu təfsir eləyib və təbyin eləyib və buyurub ki, mən kuntu mövlahu fəhəza əliyyun mövlahu. Hər kim mən onun mövlasıyam, Əli də onun mövlasıdır və yaxud da inni tarikum fikum thəqələyn kitaballah və itrəti. Bu hədislər vasitəsilə Ağa Rasulullah bəyan eləyir. Bəs buradan belə nəticə alırıq ki, Qur'anın təfsirə ehtiyacı var. Qur'anın tərcüməsi ilə biz onu başa düşmərik, təfsirə ehtiyacı var. Və bizim məqsədimiz bu verilişlərdə Qur'anı peyğəmbərdən və onun əhl-i beytindən nəql olunan mötəbər hədislərlə bəyan edək, təfsir edək. Allahdan kömək istəyirəm və sizə müvəffəqiyyət arzulayıram. Allah bizi Qur'andan və əhl-i beytdən ayrı salmasın. Vəssalamu aleykum və rəhmətullahi və bərəkatuhu.